Azərbaycanda 2020-ci ilin fevralın 9-una təyin edilmiş növbədən kənar parlament seçkilərində iştirak etmək üçün indiyə qədər 2226 nəfər müraciət edib. Bunu Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov MSK-nın bugün keçirilən iclasında bildirib. MSK sədri əlavə edib ki, namizədlərin 461 nəfəri 19 siyasi partiya tərəfindən irəli sürülüb, 16 nəfər təşəbbüs qrupları tərəfindən, 1749 nəfər isə fərdi qaydada namizədliyini irəli sürüb. Məzahir Pənahov qeyd edib ki, müraciət edən şəxslərin 2066 nəfərinin namizədliyinin irəli sürülməsi artıq təsdiqlənib. Onlardan 1903 nəfəri imza vərəqələrini götürüb, 580 nəfər dolduraraq qaytarıb, 285 nəfər isə qeydə alınıb. Təşəbbüs qrupu tərəfindən irəli sürülənlərin sayı 16 nəfərdir. Fərdi qaydada irəli sürülənlər 1749. Partiya mənsubiyyəti olan bütün bu namizədliyini irəli sürmək üçün mən dairə seçki komissiyalarına müraciət etmiş bizim vətəndaşlarımızın arasında 802 nəfəri demək siyasi partiyaların 30 siyasi partiyanın üzvləridir. İrəli sürülənlərdən 2066-sı artıq təsdiq olunub, 1903-ü imza vərəqələrini götürüblər dairələrdən. 580 iddiaçı artıq imza vərəqələrini qaytarıb və onlardan artıq 285 iddiaçı qeydə alınıbdır. Bu artıq bir yerə iki nəfərdən demək çox olur. Bunlardan 62 nəfəri 10 siyasi partiya tərəfindən irəli sürülən namizədlərdir. Təşəbbüs qrupu tərəfindən irəli sürülən və qeydiyyata alınan namizədlərin sayı 2. Fərdi qaydada irəli sürülən namizədlərdən isə 221 nəfəri qeydə alınıbdır. Ümumilikdə 98 hazırda qeydə alınmış namizəd 14 siyasi partiyanın üzvüdür. MSK sədri həmçinin onu da qeyd edib ki, parlament seçkilərində iştirak üçün müraciət edən siyasi partiyaların sayı 21-ə çatıb. Bu partiyalar aşağıdakılardır. Vətəndaş və İnkişaf Partiyası, Yeni Azərbaycan Partiyası, Ümid Partiyası, Vətəndaş Həmrəyliyi Partiyası, Böyük Quruluş Partiyası, Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyası, Milli Dirçəliş Hərəkatı Partiyası, Azərbaycan Milli İstiqlal Partiyası, Azərbaycan Demokrat Partiyası, Böyük Azərbaycan Partiyası, Vahid Azərbaycan Partiyası, Ana Vətən Partiyası, Azərbaycan Təkamül Partiyası, Müsavat Partiyası, Azərbaycan Sosial Rifah Partiyası, Vəhdət Partiyası, Demokratik İslahatlar Partiyası, Azərbaycan Liberal Demokrat Partiyası, Azərbaycan Demokratik Maarifçilik Partiyası və Müasir Müsavat Partiyası.